Ukrayna münaqişəsi ilə bağlı Qərbin Rusiyaya qarşı təzyiqləri davam edir. Son tədbirlərə əsasən Rusiyanın BMT-nin İnsan Hüquqları Şurasında üzvlüyü dayandırılıb. Digər tərəfdən Avropa İttifaqı ölkələri Rusiyadan kömür ithalını qadağan edən və Rus gəmilərinə limanları bağlayan qərar qəbul edib. Daha ətraflı sıradakı süjetimizdə. Ukrayna müharibəsi fonunda Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında Rusiyanın İnsan Hüquqları Şurasına üzvlüyü dayandırılıb. Baş tutan iclasda 175 ölkədən 93-ü qərarın lehinə səs verib. Bununla da Rusiya Liviyadan sonra bu prosesə cəlb olunan ikinci ölkə olub. Təklifi irəli sürən Birləşmiş Ştatların BMT-dəki səfiri Linda Thomas Greenfield səs verməni tarixi an adlandırıb. Bildirib ki, bu addımın atılması təşkilatın etibarlılığı üçün zəruri idi. Bu mühüm və tarixi bir məqamdır. İnsan haqlarını kobud və sistematik şəkildə pozduğuna görə Rusiyanı Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Şurasındakı üzvlüyünü dayandırmaq üçün səs verdi. Bununla da kollektiv şəkildə güclü mesaj göndərdi ki, müharibə qurbanlarına biganə qalmayacağıq. Rusiyanın dezinformasiya yaymaq cəhdinə baxmayaraq hamımız Buça, İrpin və digər şəhərlərdəki dəhşətli mənzərəni gördük. Küçələrdə yatan cansız cəsədlər, valideynlərinin məzarı başında dayanan balaca uşaq. Onların əzabını dayandırmaq üçün Rusiyanı məsuliyyətə cəlb etməliyik. Burada məsələ təkcə Kremlin cəzalandırılması ya da Ukraynaya dəstək deyil. Söhbət həm də Birləşmiş Millətlər Təşkilatının etibarlılığından gedir. Hazırda dünyanın diqqəti bizdədir. Hər kəs bizim təhlükəsiz sığınacaq olub-olmadığımızı və Birləşmiş Millətlər Təşkilatının nizamnaməsində təsbit olunan yüksək ideallarımıza uyğun hərəkət edib-etməməyimizlə maraqlanır. Digər tərəfdən Avropa İttifaqı ölkələri Rusiyadan kömür tədarükünün qadağan edilməsi və limanların Rusiya gəmiləri üçün bağlanması ilə bağlı qərar qəbul edib. Kansler Olaf Scholz bildirib ki, Rusiyadan kömür ithalını qadağan etmək üçün Almaniyaya 4 aylıq zaman lazımdır. Son sanksiyaların böyük və qətiyyətli addım olduğunu deyən Scholz bildirib ki, Rusiya prezidenti Vladimir Putin Ukraynaya hücum etməklə ölkəsinin gələcəyini məhv edib. O həmçinin qeyd edib ki, Almaniya hökuməti Ukraynalı qaçqınların inteqrasiyası və baxımı üçün 2 milyard avro ayıracaq. Bizim də fəal iştirak etdiyimiz 5-ci sanksiya paketi ilə bağlı əlavə qərarlar qəbul edilib. Fikrimcə, biz keçid dövründən istifadə etməli olacaq. Proses nə qədər sürətli olarsa daha yaxşıdır. Amma bizə və şirkətlərə biraz vaxt lazımdır. Onlar bir müddətdir ki, yeni tədarükçü axtarışındadırlar. Bildirim ki, düşmüş olduğumuz vəziyyətə yaxşı hazırlaşmışıq. Qərb liderləri son açıqlamalarında Ukraynadakı müharibənin hələ uzun müddət davam edəcəyini ehtimal etsə də, Kremlin sözçüsü Dmitri Peskov Sky News-a verdiyi eksklüziv müsahibəsində münaqişənin qısa müddətdən sonra bitə biləcəyinə işarə edib. O bildirib ki, yaxın günlərdə rəsmi Moskva ya hərbi əməliyyatlarla bağlı məqsədlərinə çatacaq, ya da Ukrayna nümayəndə heyəti ilə yekun qərara gələcək. Peskov Buça faciəsinə də münasibət bildirib. Qeyd edib ki, bu saxtakarlıq və təxribatdır. Onun sözlərinə görə ölkəsi müstəqil və obyektiv şəkildə aparılan istənilən istintaqa açıqdır. O, Rusiyanın Ukraynada əhəmiyyətli qoşun itkisi verdiyini də etiraf edib. Mariupol, Lugansk Xalq Respublikasının bir hissəsidir. Biz onları müstəqil dövlət kimi tanıyırıq. Əməliyyatın əsas məqsədi 8 ildir ki, Ukrayna hərbçilərinin davranışlarından əziyyət çəkən iki xalq respublikasının əhalisinə yardım etmək idi. Əvvəlcə ona diqqət çəkmək istəyirəm ki, bu illər ərzində heç kim Ukrayna millətçilərinin öldürdüyü, ağır artilleriyadan atəşə tutduğu insanlardan danışmayıb. Hazırda böyük aktivlik nümayiş etdirən Böyük Britaniyanın baş naziri Boris Johnsondan da heç vaxt oxşar ritorika eşitməmişik. Təşkilatların münasibətindən də narazıyıq. Məsələn, NATO qarşı durma maşınıdır. Sülhpərvər ittifaq deyil. Beynəlxalq cinayət məhkəməsini də tanımırıq və dünyada bunu edən yeganə ölkə deyilik. Biz bütün faktların müstəqil və obyektiv araşdırılmasında maraqlıyıq. Əgər bu reallaşdırılsa, Buçadakı hadisələrlə bağlı sübutlarımızı təqdim edə bilərik. Qəbul edirik ki, bölgədə yaşananlar faciədir. Biz də ciddi itkilər vermişik. Yaxın zamanda bu vəziyyətin sonlanacağına ümid edirik. Bu arada Avropa Komissiyasının sədri Ursula von der Leyen Kiyevdə səfərdədir. Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşməyi planlaşdıran Leyen təhlükəsizlik baxımından danışıqların təfərrüatlarının açıqlanmayacağını bildirib. Bundan əlavə Avropa İttifaqından verilən məlumata görə bu həftə qurumun xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrellin də Kiyevə səfəri gözlənilir.